belə əyləşirdik. Öldürüb ümmül bənidin qəhrəman Əbbasini. Ağlayacaq inşallah, gələn olmayıb. Fikrinə çatmaydı başində, hələ qoğası var. Hazırsan Zeynəbə, yəhsən, yəhsən. Fikrinə çatmaydım başində hələ qoğası var. Çünki bilməydi Hüseynün ayrı bir Əbbası var. Yazid, sen ne bileysen Zeynep kimdi, yoktu fahmin, bizi Cebrile emin yakşı tanır. Yoktu fahmin, bizi Cebrile emin yakşı tanır. O ki çox bu səvrib dur dər o divarimizə. Kim Cəbrəil? O ki çox bu səvrib dur dər o divarimizə. Doğra doğ qardaşımı bardı mübariz. Bacısı gözdi kimi dövləti quran bizim isarimizə. Çağırım bu sözü, qoy bir də oxuyum, evi dağılam, belə fikir eləm adamsızam, yox. Pərçəmə nəhzəti çiğnimdə özüm gəzdürrəm, neyləyim yetmürəyim, qorsuz ələmdar bizə. Neyleyim, neyleyim. Her çamın ihzeti.